Blok imtahanda riyaziyyatdan 20+ yazmaq üçün bu proqrama qoşula bilərsiniz. Proqrama nələr daxildir? Deməli, əvvəl dərslər başlayan kimi biz buraxılış imtahanda keçirilməyən mövzuları keçirik. Hansı mövzulardır bunlar? Törəmə, ibtidai funksiya, bir də limit. Bu mövzuları keçəndən sonra qaydırıq hansı mövzular ki, səthi keçirilmişdi onlara. Məsələn, trigonometrik tənliklərdə müxtəlif üsulların köməyi ilə tənliklər həlli keçiriləcək, fəza biraz dərindən keçiriləcək və bunlar bitdikdən sonra biz blok imtahanına uyğun ümumi sınaqlara başlayırıq. Deməli, sınaqlar qrupa atılır və həmin sınaqları işləyirsiniz, dərsdə müzakirə edirik və doğru cavablarını göstəririk. Bundan əlavə siz saytda sınaqlar işləyəcəksiniz. Müəllim, əsasən işləyəcəyimiz testlər DİM-in test toplusundan yoxsa özəl olaraq imtahana uyğun hazırlanmış testlər olacaq? Bunları mən özüm hazırlamışam. İmtahan tipli, imtahana düşə biləcək suallar. İmtahan, yəni o səbəbdir. Yəni sualların sayı da DİM sualları qədərdir yoxsa azdır? Yox, tam standartlara uyğun 30 sualdır. Sınaq şəklinə 30 sual. Bəli, DİM standartlarına tam uyğun. Və bu şəkildə siz sınaqlarda işləyəcəksiniz, nəticələri görəcəksiniz və orada bütün sınaqların video izahlarına da baxa bilərsiniz. Məsələn, mən 30-cu sınağın 30-cu sualda səhv eləmişəm. Bəli, ondan sonra həmin sınağın video izahı var və video izahda... Yəni 30 sualda dənə-dənə hər birinin izahı var. Bəli, bəli. Bütün sualların bir-bir izahları var sınaqda. Sınağı yazdıqdan sonra, nəticəni görəndən sonra izahlara baxa bilərsən. Hətta orada reytinq cədvəli də var deyəsən, neçənci yerdə olduğunu. Şagirdləri reytinq və sən sınağı işləyənlər arasında neçənci yerdə olduğunu da görə bilərsən. Bir də mənim vaxt qoymaq olurmu? Deyəsən, vaxt da olur. Burada bəli, vaxtlandır. Sınaq başlayınca vaxtlandır. Sonra sən imtahanı yazandan sonra təsdiq düyməsini vurursan və ondan sonra uşaqlarda artıq vaxtla işləmə bacarıqları da formalaşır. Həm vaxtla işləmə bacarığı formalaşır, həm də orada öz səhvin düzün və neçənci yerdə olduğunu görə bilir. Bundan əlavə imtahana 10 gün qalmış, hər gün canlı dərslərimiz olacaq. Və ümumən canlılar var bundan başqa? Yəni o 10 gündən əvvəl canlı olacaq yoxsa olmayacaq? Həftədə 3 dəfə canlı dərslərimiz var. Həftədə 3 dəfə canlımız öz yerindədir. Bəli, həftədə 3 dəfə canlı dərsimiz var. Canlı dərsdə biz hansısa bir mövzuları müzakirə edirik və yaxud qrupa ümumi sınaqlar dediyim kimi atırıq, onları müzakirə edirik. Canlı dərsə qoşula bilməyən uşaq sonradan baxa bilir. Canlı dərslərimiz hamısı qayd olunaraq sonradan qrupa atılır. Yəni şagird istənilən dərsə istədiyi vaxt baxa bilir. Amma həm də həmin mövzunun mövzu izahı da var. Bəli, mövzu izahı saytda var. İstədiyi vaxt baxa bilər. Bütün ümumiyyətlə mövzuların natural ədədlərini tutmuş, ibtidai funksiyaya qədər bütün mövzuların. Yəni bu proqram əlimdə varsa, mən hazıra getməsəm olar? Bəli, hamısı burada var. Həftədə 3 dəfə canlı dərs var. Zoom proqram vasitəsilə canlı dərslərimiz olacaq. Yəni o çalışan bir şagirdə 30 yazmağa kifayət edir. Özü oxumaq istəyirsə şagird, ona lazım olan bütün materiallar bu proqramda var. Əla. Bu qruplara qoşulmaq üçün 055 597 01 51-ə yazırsınız və müəllimin bu sürət qruplarından faydalanıb gözəl nəticə əldə edirsiniz. Hər birinizə uğurlar, sağ olun. Sağ olun.